satmaq mümkün olsa 250, 240, 250 arası satmaq mümkün olur. O da yəni, zəhmət haqqını ödəmir. Elə ancaq yemin pulu 40 manat da 6 ay ərzində bir quzuya baxmaq 40 manat dəyərində yəni, pul qalır. Rafət Mirzəyev artıq illərdir ki, fermerlik fəaliyyəti ilə məşğuldur. Yəni qazanc yeri ancaq burdandır. Saxladığı heyvanlar üçün xeyli pul xərclədiyini deyir. Hələ bu xərclərin üzərinə baytarlıq pasportu və identikləşdirilmə haqqında şəhadətnamə üçün ayrılan vəsait də gəlirdi. Amma artıq Nazirlər Kabinetinin yeni qərarına əsasən həmin vəsaiti ödəməyə ehtiyac qalmayacaq. Hər bir heyvana görə baytarlıq pasportunun alınması zərurəti artıq aradan qalxacaq və nəticə olaraq bununla bağlı qanunda nəzərdə tutulmuş 20 manat məbləğində dövlət rüsumunun ödənilməsi tələb olunmayacaq. Ölkədə heyvanların qeydiyyata alınması, izlənməsi üçün elektron sistem üzərindən şəhadətnamələr tərtib olunacaq. Əgər heyvanlar ixrac olunarsa, bu zaman idxalçı ölkənin tələblərindən asılı olaraq həmin heyvanlara pasportlar verilə bilər. Təklif olunan dəyişikliklərə əsasən həmçinin bütün kənd təsərrüfatı heyvanları doğulduqdan sonra bir ay müddətində identikləşdiriləcək. Ekspertlər hesab edir ki, bütün bu yeniliklərin tətbiqi bu sahədə xərcləri azaldacaq. Bu da heyvan ətinin maya dəyərinin azalmasına səbəb olacaq. Əsas belə deyək, diqqət mərkəzində odur ki, bu qiymət xərc aşağı düşməsi qiymətlərə eyni qədər, eyni proporsiya ilə təsir göstərəcək. Əslində bu dəqiqə həmin o fermerlər, böyük aqroparklar ciddi sürətdə xərc artımı ilə üzləşmişdilər və ən azından indiki qərar müəyyən qədər qiymətlərin aşağı düşməsinə gətirib çıxaracaq və eyni zamanda da bundan daha çox vacibi qiymətlərin daha da artmasının qarşısını alacaq. Qeyd edək ki, dəyişikliklərdən sonra bir heyvan üçün maliyyə yükü 25 manat azalacaq ki, bu da heyvan ətinin qiymətinin aşağı düşməsinə səbəb olacaq. Məsələn, 10 kiloqramlıq qoyun ətinin hər kiloqramı üzrə maya dəyəri 2 manat 50 qəpik, 15 kiloqramlıq qoyun ətinin hər kiloqramı üzrə maya dəyəri təqribən 1 manat 66 qəpik azalır. Elmira Seyfəddin qızı Rəhman Məlikov, Ceyhun Hüseynli, İTV Xəbər.